Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları son 20 gündə 46 narkotik alverçisini yaxalayıb, onlardan 101 kilogram narkotik maddə aşkar edilib. Bundan başqa həmin şəxslərdən 6604 ədəd psixotrop tərkibli həb, 500 ədəd kultivasiya edilmiş çətənəkolu, həmçinin 3 ədəd müxtəlif markalı tapanca, 70 ədəd patron və patron daraqları götürülüb. Daxil olmuş məlumat əsasında Xətai, Yasamal və Yardımlı rayonlarında keçirilən əməliyyatlar zamanı Ramin Mirzəyev, Məhəmməd Zərbəlizadə, Ülvi Bağırlı və Əmrah Süleymanlı tutulub. Onlardan idarə etdikləri avtomobillərdən, eləcə də yaşadıqları evlərdən ümumilikdə 67 kilogram, 33 kilogram heroin, 12 kilogram metamfetamin, 12 kilogram tiryək, 10 kilogram marihuana və narkotik vasitələrin satışından əldə etdikləri pul vəsaitlərə aşkar edilib. Məhəmməd Zərbəlizadədən əlavə olaraq bir ədəd tapanca və patron darağı da aşkar olunub. Paytaxtın Nizami və Səbail rayonlarında keçirilən əməliyyatlar zamanı isə silahlı narkotik alverçiləri Fərid Abbaszadə, Təbriz Rəhmanov və qardaşı Pərviz Rəhmanov tutulub. Onlardan 10 kilogram müxtəlif xassəli narkotik vasitə, 2 ədəd tapanca, patronlar, 4 ədəd qaz balonu və narkotiklərin satışından əldə olunan 24 min manat pul aşkar olunaraq götürülüb. Saxlanılan şəxslər barəsində həbs qəti imkan tədbirləri seçilib.